Allahümme salli ala Muhammed ve ali Muhammed. Auzu billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim. Elhamdülillahi rabbil alamin. Rabbi şrah li sadri ve yessir li emri ve hlul ugdeten min lisani yefkahu kavli. Bihakki Fatime ve ebiha ve be'liha ve beniha ve sirril mustevdarifiha. Allahümme salli ala Muhammed ve ali Muhammed. Hazreti Hüccet İbnül Hasan, İmam Zaman aleyhisselamın mevlut günü bütün dünya Müslümanlarına, beşeriyete daha da mübarek olsun. Mutal Allah'ın yeryüzüne imamet cihetinden sonuncu imamı gönderecek bir gündü bugün. Allah Müteal bugün elə bir şəxsiyyəti dünyaya gətirib ki, bütün məsumlar barəsində söz deyiblər, bütün məsumlar bu dünyaya gələn şəxsiyyətin barəsində bəhs açıblar və görəcək işləri öz yaxın dostlarına, müsəlmanlara bəyan ediblər. Həzrəti İmam Zaman əleyhissalamın həm tarixin qeyd edək, atasının adın, anasının adın, harada dünyaya gəlib, neçə il qeybi dövrü olub. Əslində, İslam cəmiyyəti, Əhl-i Beyt tərəfdarları illərdə bu mövzularla tanışdılar. Daha bizim bu tarixi bir mənada təkrar eləyən vaxtımız deyil. Buna xatir ki, hər bir müsəlman bunu, bu məsələ ilə gərək vaxtında yaxından tanış ola. Elə bilirəm, bir hissəsi də cəmiyyətin artıq tanış olub. Artıq bizim Həzrəti Hüccət İbnül Həsənin qeybəti dövründəki vəzifəmizdən danışmaq daha mühüm məsələdir. Və bizim vəzifəmiz bu barədə söz açmaq və bu barədə bəhslər eləməkdir. Bu barədə xüsusi araşdırmalar aparmaqdır. Ki, qeybət dövründə İmam Zamanın bizdən istədiyi hansı tələblərdir və İmam Zamanın özü istədiyi yaşayış hansı şəraitdə mümkün ola bilər və hansı şəraitdən Hüccət İbnül Həsən razı olar. Amma təbəqənin müxtəlif hissələrin, müxtəlif cəmiyyətin, müxtəlif təbəqələri nəzərə alaraq biz Həzrəti İmam Zaman əleyhissalamın doğum tarixin və müəyyən məsələlərin qeyd edirik. Həzrəti İmam Zaman əleyhissalam hicrətin 255-ci ildə Samirrə şəhərində dünyaya göz açmışdı. Atası İmam Həsən Əskəri əleyhissalam, anası Nərciz xanımdır. Hazreti İmam Zaman aleyhisselam o şəxsiyyətdir ki, cəmi 5 il atasını görüb. Hazreti İmam Həsən Əskər aleyhisselam İmam Zaman ağanın 5 yaşında şəhadətə yetib. 5 il atası ilə bir arada yaşayıb. İmam Zaman aleyhisselamın kiçik qeybəti, qeybəti suğrası ta 329-cu ilə qədər, hicri 329-cu ilə qədər davam elədi. İmamın, bilirsiniz, iki qeybət dövrü var. Biri qeybəti kubradır, böyük qeybət, yəni indiki zamana qədər gəlib çıxan bir qeybət dövrü. Biri də qeybəti suğradır ki, qeybəti suğra 329-cu hicri ilə qədər davam elədi. Ta 329-dan da Hüccət İbnül Həsən hələ bugünə kimi qeybdədir. Dünyada insanların əksəriyyətinin üsyankar olmağına bu nişanə və əlamət kifayətdir ki, Hüccət İbnül Həsən zuhur eləmir. Dünyanın asi olmağı, insanların üsyankar olmağı və neymət müqabilində rəftarının göstəricisidir ki, Allah öz nümunəsin, öz nişanəsin, öz hüccətin qeybdə saxlayıb, insanların arasında pərdə çəkib. Mütəala Allah peyğəmbərlərin barəsində, onlara olan zülmlər barəsində bəzi mətləblər qeyd eləyib Qur'an-ı Kerimdə, bəzi qissələri danışıb İslam peyğəmbərinə. Və yəqtulunən nəbiyyinə bi qeyril həq. Peyğəmbərləri öldürürdülər qeyri həqiqət üstündə, həqiqət olmayan bir şeyə görə. Yəni, haqqın özünə görə peyğəmbərlərə düşmən olurdular. Hətta biz baxırıq, əlimizə yetişən tarixlərdə bəzi rivayətlərdən ələ gələn məsələlərdə görürük ki,
Peygamberleri öldürürdüler, şehirlerinden sürgün edirdiler. Sebep de buydu. Deyirdiler ki, sizin vücudunuz bizim için zarardı. Bazı peygamberlerin mentegelerine illerle Allah yağış göndermirdi. İllerle Allah onlara xüsusi o yerden çıkan servetleri, nimetleri vermirdi. Bunlar öz günahlarında görmeye vezine hemen o öz aralarında yaşadığı peygamberi günahkar bilirdiler. Hatta Yasin suresinin 18. ayasında mutaala Allah buyurur: "Qalu inna tatayyarna bikum la in lam tantahu lanarjumannakum ve leyemassannakum minna azabun alim." Bakın, cəmiyyətin üsyankar olmağın Yasin suresinin bu 18. ayasında mutaala Allah xüsusi sərgiləyib. Deyirdilər ki, biz sizin varlığınızı çox pis bilirik. Sizin vücudunuz ki bizim aramızda yaşayır, o bizim üçün zərərdir, şərdir. Bu işdən əl çəkməsəz sizi daşlayacağıq. Və bu işdən əl götürməsəz bizim əllərimizlə sizə böyük əzablar yetişəcək. Böyük müsibətləri sizin başınıza gətirəcəyik. Siz nə qədər bizim aramızda yaşayırsınız, biz yerdən bir şey əkib bitirik, bir şey qazana bilmirik. Yağış yoxdur, məmləkətimizə yağış yağmır. Demirdilər ki, bizim sənə ya Resulallah, ey Nəbiyyallah, bizim sənə elədiyimiz hörmətsizlik müqabilində, sən Allahın bizə göndərdiyi bir xüsusi neymətsən, sənə qarşı naşükürlüyümüz müqabilində Allah bizim neymətlərimizi yerin altından və yerin üstündən çəkib. Bunun müqabilində deyirlər ki, əgər bu işdən əl çəkməsən, səni daşqalaq eləyəcəyik, səni daşlayacaq və bizim əllərimizdən sənə böyük müsibətlər yetişəcək. Quran-ı Kerim bu qissələri görsədir ki, bu cəmiyyətlər peyğəmbərlərə qarşı bu hörmətsizliyi edirlər. Mütəala Allah bir müddət onları neynədi? Peyğəmbərsiz qoydu. Bir müddət onların arasında bir zaman fasiləsi yaratdı. Çünki hər bəzən olub bir gündə 70 peyğəmbərin ölümü rivayətlərdə gəlib yetişib. Bir gündə 70 peyğəmbərin. Mütəala Allahın Həzrəti Hüccət ibn-i Həsəni qeybdə saxlamağı dünyanın nə qədər naşükür olmağının ən bariz nümunəsindən biridir. Həzrəti İmam Zaman Ağanın mübarək Movlud günündə biz Həzrəti İmam Zaman Ağadan təmənnamız və istəyimiz budur ki, illər boyunca bizim əgər İmam Zamana qarşı bu naşükürlüyümüz, xəyanətimiz olubsa, Allahın tofiq və inayəti ilə bizim əffimizi, bizim günahlarımızı əff eləsin və bizi özündən ayrı salmasın. Mütəala Allah hər bir cəmiyyəti ki, imamdan ayrı salar, öz rəhbərindən ayrı salar, mütləq və mütləq şəkildə o cəmiyyətin bəlası iki dünya onun həyatında ayrılmaz bir hissə olar. Həzrəti İslam Peyğəmbəri, Həzrəti İmam Zaman Əleyhisselamın barəsində Cabir ibn Əbdullah Ənsariyə nəql edib bu rivayəti. Cabir ibn Əbdullah Ənsari buyurur ki, Qala Rasulullah sallallahu aleyhi və aleyhi və səlləm, Ağa Rasulullah, əziz Peyğəmbərimiz buyurdu ki, Əl-Məhdiyyü min vuldi, ismuhu ismi və kunyətuhu kunyəti və sünnətuhu sünnəti. Ağa Rasulullah buyurur ki, mənim övladlarımdan olan Məhdi, həm hidayət olunmuş, həm hidayət yolçusu. İsmuhu ismi, onun adı mənim adımladı. Kunyətuhu kunyəti, künyəsi də mənim künyəmlədi. Və sünnətuhu sünnəti, onun da sünnəsi mənim sünnəmdi. Əşbəhun nasu fi bi xəlqən və xulqən, insanlar arasında mənə ən çox oxşayan, əxlaq cəhətindən, xəlqən və xulqən, yəni zahiri sima davranış cəhətindən və daxili keyfiyyət baxımından xəlqən və xulqən, yəni zahirən və batinən, bütün vücudu ilə insanlar arasında əşbəhun nasu bi xəlqən və xulqən. Zahirən və batinən insanlar arasında mənə ən çox oxşayan övladım Həzrəti Məhdidir. Baxın, İslam Peyğəmbərinin bu sözü sünnətuhu, sünnəti, bütün dünya üçün bir hüccət tamamlayıb. Peyğəmbərin sünnəsi imamətsiz həyatda baş tuta bilməz. Peyğəmbərin sünnəsi imamətsiz öz həqiqətin bəyan eləyə bilməz. Peyğəmbər sünnəsin hələ bu qədər yer üzündə hüccətlər yaşaya-yaşaya, bu qədər tələbələr, şagirdlər yetişdirə-yetişdirə, bu qədər canların qurban eləyib, həqiqət insanlara çatdıra-çatdıra, Peyğəmbərin sünnəsinə bu qədər xəyanət olan bir halda
indi imamətsiz peyğəmbərin sünnəsini qorumaq istəyənlər və yaxud imamətsiz peyğəmbər sünnəsi ilə yaşamaq istəyənlər və yaxud imamətsiz peyğəmbər sünnəsini qəbul edən bir cəmiyyət yaxşı düşünsün ki, bu Hazreti Peygamberin sünnəsindən bir əsər və əlamət qalmaz da əgər yeryüzündə Allahın hüccətləri yaşamasaydı. Bütün dünya bugün İslam aləminə qarşı olan bu qədər təzikləri buna xatır yaradır. Çünki İslam aləminin genişlənməyin və İslamın böyüməyinin qarşısını ala bilmirlər. Görürsən, hər kəs İslam Peygamberinə xəyanət eləmək üçün, onun məktəbinə xəyanət eləmək üçün kənardan bir daş atmır, kənardan bir xəyanət eləmir. Gəlir o libasa bürünür, gəlir o cəmiyyətin içində formalaşır, oradan istəyir düşmənçilik eləyə. Peygamber dedi, Hazreti İmam Zaman barəsində sünnətuhu sünnəti, onun sünnəsi mənim sünnəmdir. Yəni ondan başqa bir sünnə iddiasında olsaz ki biz peyğəmbər sünnəsi gedirik. Necə ki bu günlərim dünyada nə çox sayda peyğəmbər sünnəsi iddiasında olanlar peyğəmbər məktəbinə hamıdan çox xəyanət edirlər. Peyğəmbər məktəbinə hamıdan çox zülm edirlər. Peyğəmbər məktəbinə barəsində dünyada əks təbliğatları hamıdan çox aparırlar. Peyğəmbər sünnəsi deyən car çəkən bir qrup hal-hazırda dünyanın hər yerində bütün cinayətlərə əlləri bulaşdı. İllərlə vəhabizmin gördüyü cinayətlər Peyğəmbər sünnəsi adı altında olub. Bu qədər də Peyğəmbər sünnəsinə xəyanət eləyən bir cəmiyyət olmadı tarixdə. Bu qədər də Peyğəmbər sünnəsinə aşkara bir formada, ələni bir formada, görsənən bir formada Peyğəmbər sünnəsinə hörmətsizlik eləyən olmadı. Peyğəmbər sünnəsinin əks mənalarda insanlara çatdırdılar. Cəmaat Peyğəmbərin sünnəsini qan tökən kimi, uşaq başı kəsən kimi, uşaq qatili kimi tanıdılar. Bunu baxın, kənar cəmiyyətlər o qədər müvəffəq ola bilmədilər. Amma gəldi Peyğəmbər sünnəsi adı altında bəzi insanlar, bəzi cəmiyyətlər, bəzi işlər gördülər. Həzrət Peyğəmbər deyəndə, Əl-Məhdiyyü, Minvuldi, övladlarımdan olan Məhdi, sünnətuhu sünnəti, onun sünnəsi mənim sünnəmdir. Yəni mənası budur ki, hər kəs istəsə mənim sünnəmi tanıya gərək, mənim bu övladım, Həzrəti Hüccət ibn-i Həsənin sünnəsini qəbul eləyə. İmam Sadiq əleyhissalam buyurur ki, Həzrət Peyğəmbər buyurdu ki, övladım Məhdi cəmaatı Allahın şəriətinə, kitabına dəvət eləyir. Bu üslubla Qurana tərəf insanları dəvət eləyir. Hər kim ona itaat eləsə, mənə itaat eləmişdi. Hər kim mənim övladımdan olan Hüccət ibn-i Həsənə, künyəsi mənim künyəmdən, adı mənim adımdan olan, sünnəsi mənim sünnəmdən olan, o övladıma itaətsizlik eləsə, Allahın fərmanından boyun qaçırıb, Allahın əmrindən boyun qaçırıb, Allahın iradəsinə və Allahın məsləkinə, məktəbinə qarşı müxalifdir. Həzrət İmam Zaman əleyhissalamın dünyaya gəlişi barəsində mühüm mətləblər var. Həzrət İmam Zaman əleyhissalamın dünyaya gəlişində xüsusi ecazkarlıqlar var. Mən bu mətləblərdən çox Hüccət ibn-i Həsənin qeybəti dövründə müsəlman aləmində olan təfriqa və nifakların arasında hər bir kəs öz vəzifəsinin hansı həddlərdə müəyyənləşdirməlidir. Bunu ondan daha mühüm hesab edirəm. Bunu ondan daha əhəmiyyətli hesab edirəm. Çünki, baxın, bütün dünya əl-ələ verib, bütün dünya sanki bu nəğməni sərgilir dünyaya ki, biz neymətlər müqabilində üsyankarıq. Mütəal Allah, digər peyğəmbərlərin barəsində bəzi əzablar göndərib, Quran bu qissələrdən bəhs edir. Çox mühüm bir dənə nöqtədir, çox mühüm bir dənə mətləbdir. Biz bu mətləbin barəsində eləyə bilərik, zaman keçdikcə yaxşı düşünək və özümüzün öz hali həyatımızda insani yerimizi müəyyən eləyə bilək. Allah Həzrəti Musa peyğəmbərin, Allah Həzrəti İbrahim peyğəmbərin, Allah Həzrəti Nuh peyğəmbərin, Həzrəti Lut peyğəmbərin, bu bəzi peyğəmbərlərin, Həzrəti Yunus peyğəmbərin, Həzrəti Əyyub peyğəmbərin, peyğəmbərlərin qissəsindən danışır, hamısına əzab nazil eləyib. Hamısının müxtəlif əzabları olub, bir qrup məsələn dəryada məhv olub, bir qrupa məsələn heyvanat bəla göndərib, üstlərinə, başlarına daş yağdırıb, nələr, nələr. Bu qissələrin içində baxırsan ki, bunlar hamısı Allahın yeryüzünə göndərdiyi şəriət təbliğ eləyən mübəlliqlərin, şəriət müəllimlərinin Allahın insandan istədiyi yaşayışı insanlara çatdırmaq üçün gələn peyğəmbərlərə qarşı olan üsyançılığın müqabilində baş verib bu işlər. Mütəal Allah o ənbiyanın tarixində o cəmiyyətə o bəlaları göndərib. Dəryada qərq eləyib, nələr, nələr, digər üsyanlar, nələr, övladları olmuyor və s. və ilaxir.
yerdən çıxan sərvətlərini Allah əlindən alıb, onlarda sonsuzluq əmələ gətirib. Bunların müqabilində, bunlar bu işlərin müqabilində idi ki, peyğəmbərlərə zülm edirdilər. Mütəal Allah İslam peyğəmbərinin ümmətinə verdiyi ən böyük bəla budur ki, yer üzündən höccətin seçib Allah, insanların arasından höccətin aparıb. Bütün dünya bu qədər səs-küylə bir səda, bir nəğməni sərgiləyir ki, biz yer üzündə Allahın xüsusi nemətinə qarşı üsyankarıq. Bu dünyanın səs-sədası, bu dünyanın hay-küyü sanki bir nəğməni sərgiləyir, sanki bir nəğməni zümzümə eləyir ki, biz böyük bir nemətə qarşı üsyankar formada yaşayırıq. Dərhal ki, eləyə bilərdi Allah onu bizim aramızda yaşada. Amma əlimizdən gələn qədər hal həyatımızda Hazreti İmam Zaman əleyhissalam gəlib o işləri ki görə bilərdi. O işlər dünyada nümunəvi formada görsənir müəyyən yerlərdə, müəyyən məsələlərdə. Müəyyən simalarda Höccət İbnül Həsənin yolları görsənir. Heç kim deyə bilməz, Höccət İbnül Həsənin biz yolunu tanıya bilməmişik. Allah heç kimə haqqı üstü örtülü, bağlı saxlamayıb ki, qiyamətdə insan onu əlində bəhan eləyə. Zaten bu insan onsa bəhan axtaran bir varlıqdır. Zaten bu insan əlində bütün dəlilləri ilə özünün, öz yaşayışına uyğun olmadığı təqdirdə əlində olan bütün dəlilləri, sübutları bəzən nə edir? Ayaqlar altında qoyur. Məsumların, baxın, tarixdə onlara olan qətliyama, onların balalarına olan zülümlərə İnsan məsumların, özlərin, övladların əslində bir dəlil kimi görüblər. Öz həyatlarında höccət kimi görüblər. Amma yaşayışları, nəfsani həyatları bu şeyə müvafiq olmayıb deyə, bunlar istədikləri şeyi yaşaya bilməyiblər deyən dərhal nə ediblər? Bütün dəlillərin ayaq altında qoyublar, dəlillərin yandırıblar. Bilirsən nəyə bənzir? Bir nəfərin elə bir mülkü var, əlində də mülkünün bütün sənədləri var. O zaman ki, o mülk onun üçün artıq lazımsızdır, o mülk onun müəyyən işlərinə ki, xeyir vermir, mülkün sənədlərin yandırır ki, heç kimin adına yoxdur. Bütün dəlillərin yandırır ki, sabah iddia eləyənə desin ki, mənim əlimdə dəlilim yoxdur, sübutum yoxdur və s. və ilə axır. Və yaxud görürsən, bir dənə qəsbikar istəyər ki, birinin mülkün neyniyə? Əlindən müsadirə eləyə ala, bəri başdan onun əlində olan sənəd sübutu neynəməlidir? Dəlilləri birinci onun əlindən almalıdır. Bəzən insan özü özünə qarşı bu qədər üsyankar olur. Özü öz dəlillərin, öz pərvəndələrin əlindən alır. Buna xatir ki, neynəsin? Bunun istədiyi nəfsani istəyi həyata keçsin. Əyməy ətar əleyhümussalam, bütün məsumlar insanların əlində necə yaşamaq lazım olmağı üçün, necə yaşayışın yolu zəruri olmağı üçün ən böyük dəlildir. Amma bu dəlilləri insan neynəyib? Özü yandırıb, özü öz əlləri ilə zayi eləyib. Həzrəti İmam Zaman əleyhissalam qeybəti suğra dövründə, kiçik qeybəti dövründə bilirsiniz, 4 dənə xüsusi naibi olub Həzrəti İmam Zaman əleyhissalamın. O naiblər İmam Zamanla Höccət İbnül Həsənlə cəmaat arasında vasitə idi. Cəmaat gələrdi məsələlərin bu 4 nəfərdən soruşardı, onlar da imamdan soruşub cəmaata cavab verərdilər. Onların mən təbərrükən adların deyib inşallah üstündən keçirəm. Onun biri Osman ibn Səid idi. Sonra Osmanın oğlu Muhammed ibn Osman ibn Səid, üçüncü Hüseyn ibn Ruhdu, dördüncü Ali ibn Muhammed Səmuradı. Ki bunlar Hazreti İmam Zaman əleyhissalamın qeybət-i suğrasında imamın xüsusi naibləri olub. Ki axırıncı həmən o Ali ibn Muhammed Səmura ömrün tamam eləməyə bir neçə gün qalmış. Bir neçə nəfər gəldilər, sual elədilər ki, sən ki ömrünü sona yetirirsən, artıq can üstəsən, səndən sonra biz kimə müraciət edək, əlimiz Höccət İbnül Həsənə yetişsin. Bir kəlmə söz dedi ki, mənim icazəm yoxdur, mən bu barədə bir söz deyəm, sizə hər hansı bir şəxsi xüsusi naib kimi tanıtdıram. Baxın, dünya bu günlərin bu sözdən həqiqətən İslam cəmiyyəti arasında böyük təfriqələr salıb. Düşmən bu sözdən o qədər xüsusi istifadələr eləyib ki, hətta haqq yolunun yolçuları da öz aralarında böyük ixtilaflara düşüblər. Ki bu məsələ xüsusi bir məsələdir ki, müsəlman gərək çox diqqətli olsun, çox agah olsun, çox bəsirətli olsun ki, həmən bu Əli ibn Muhammed Səmura ki,
özündən sonra heç bir naib təyin eləməyib. Bu o deməkdir ki, biz elə həqiqətən dünyada istədiyimiz kimi yaşamalıyıq, öz başına yaşamalıyıq. Və doğrudan da imam heç kimi daha da əlaqəsini qurmaz, imam heç kimdən bir münasibət saxlamaz, imam heç kimi qəbul eləməz, imam... Bunlar hamısı bir dənə insan əqlinə vurulan bir dənə zərbələrdir, insan qəlbinə atılan bir dənə şübhələrdir. Baxın, necə dünyanın əvvəli Allahın hikməti əsasında qurulub, Allah dünyanın sonunda bir hikmət əsasında gətirəcək. Eləyə bilməz insan desin ki, dünyanın əvvəli bir hikmət əsasında xəlq oldu. Xilqətin əvvəli yaradılış bir dənə hikmət əsasında xəlq oldu. Amma sonu hikmətsiz sona yetdi. Həzrəti Hüccət İbn Əl-Həsənin dünyada tamamı insanlardan ayrılığı və heç cür heç kəsin əlaqəsinin olmamağının mənası budur ki, dünya hikmətsiz sona yetir. Dünya öz halı həyatında bir nizamsızlığın yaşayır və dünya məsumların hətta yolu belə nizamsızlığa düçar olub. Əlbəttə bu ayrıca bir mövzudur ki, gərək barəsində xüsusi bəhs oluna. Amma bu söz dostların arasında təfriqiyə çox səbəb olan sözdür. Gərək bu sözə diqqət eləyək, bunun mənə məfhumuna diqqət eləyək. Bu tamam zamanları qət eləmir və yaxud hər kəsin xüsusi iddia eləməsin deyə, heç kimin əlinə bir bəhanə düşməsin deyə, bunu həmən Əli ibn Muhammed deyib, buna xatir ki, səhər hər kəs hətta bu sözlər ola ola İmam zamanla özünün öz rabitəsini iddia elədi, imamın naib olmağını iddia elədi, yalancı nə çox naiblər çıxdı ortaya. Bunlar bu bəhanələri kəsmək üçündür. Gərək haqq yolunun yolçuları məsələnin həqiqətinə çox yaxından diqqət eləsinlər. Muhammed Ali Muhammed'in ehtiramına xatir Allah Hüccət ibn Əl-Həsənin zuhurun təcil eləsin. Bu bayram günü də bütün dünya müsəlmanlarına Allah bərəkətin və lütfün daha da lütf eləsin. Vəssalamu aleykum və rəhmətullahi və bərəkatuhu.